Bugün Kənd Təsərrüfat Naziri məlumat verdi ki, keçən il baş verən quraqlıq zamanı zərər çəkən fermerlərin dövlətdən aldığı toxuma görə yaranan borcu silinəcək. Onun sözlərinə görə, ötən il ölkədə ciddi quraqlıq olub və 4 rayon Şamaxı, Şəki, Qəbələ, Qobustan xüsusilə bundan zərər çəkib. Nazir əlavə edib ki, burada təxminən 3 milyon manata yaxın vəsaitdən söhbət gedir. Orta mexanizmi işləmədiyinə görə və əhali gəlir əldə etmədiyinə görə əkin problemi yaranmışdır. Müjdanla ibarətdir ki, o 4 rayonda ancaq və ancaq zərər çəkmiş, o zərərin nəticəsi müvafiq aktlarla rəsmiləşdirilmiş və bizim göstərişlə, bizimlə razılaşdıraraq toxum borca götürülmüş müəssisələrin borcu silinəcəkdir bu günlərdə. Nazir kənd təsərrüfatı məhsullarının ölkəyə gətirilməsində qarantin rejiminin yaradılması xəbərini də verir. Eyni zamanda taxıl ixracı da dayandırılıb. Belə bir şəraitdə təbii ki, kənd təsərrüfat məhsullarının ixrac edilməsi və orada sabah hansı qiymətlərlə satılacağını bilmədən bazara çıxardılması biraz müəyyən risklər yaradır. Ona görə də, əgər siz rəqəmlərə fikir versəniz, son bir neçə gün ərzində axırız bizim ixracımızda azalma meyli müşahidə olunmaqda və bu da təbii haldır. Kənd Təsərrüfatı Nazirliyi kooperativ fermer təsərrüfatlarının yaradılması ilə bağlı qanun layihəsini Milli Məclisə təqdim edib. Ayşə İsazadə, Şakir Qurbanov, Bakı.